Mən əvvəla hamıya xoş gəldin deyirəm. Biz bu zala seçmə insanları, dəyər verdiyimiz insanların əksəriyyətini dəvət eləmişik. Bir qism insanları üzrü səbəbdən gələ bilməyib. Və mənə söylədilər, xüsusi elan verək, dedim, ehtiyac yoxdur. Yəni, bir elan verməklə insanları bir zala doldurmaq problemi yoxdur. Partiyada başqa quruluşlarımız var, buranın sıraları doldura bilərik. Eşidən, anlayan, duyan insanları yığmalıyıq ki, burada bir fikir müzakirəsi edək və tədbirin dağılını biz çox düşünəndə həmişə deyirik aydınlıq gecəsi, poeziya gecəsi. Mən dedim, bu aydınlığın gecəsi olmur. Aydınlığın işığı olur, gündüzü olur. Aydınlığın müəyyən bir vizyonu olur ki, o görünməlidir. Və bizim illər öncə Gürcüstanda olan Azərbaycanlılarla bağlı bir tədbir vardı. İrandan bir qrup truppa getmişdi ora. Bir 5000'ə yaxın Azərbaycanlını yığmışdılar zala. Bir teatr tamaşası göstərdilər. Teatr tamaşasının adı belə idi. Gündüzlərimiz gecə olaydı. Və onda biz bir ictimai bir hərəkat kimi bir şey başlatdıq və qeyd elədik ki, biz heç vaxt yol verməyəcəyik ki, gündüzlərimizi gecəyə çevirəsiniz. Yəni, həqiqətən də bir xalqın ən böyük problemi gündüzünün gecəyə çevrilməsi problemidir. Və əsrlər boyu belə olduğuna görə biz bu düşüncəni, bu missiyanı ziyalılar olaraq mütləq öz üzərimizə götürməliyik. Ona görə də sonuncu bu tədbiri də biz biraz qonaqlıq formatında yubiley keçirmə tədbiri kimi nəzərdə tutmadıq. Heç bir dövlət orqanı, heç bir qurumdan bununla bağlı da heç bir müraciət eləmədim, hansısa bir şəkildə. Ancaq öz təşəbbüsümüzlə ki, bu yubiley bir statistikadır. Yubiley hər kəs 60-70 olar. Əl-Kərimin məşhur şeiri var, deyir, gördüm heç yaşamamış. Yəni, birindən soruşurlar, 120 yaş yaşamış, Lermontovu tanımadı, Faulkneri tanımadı, heç birini tanımadı, amma bu 120 yaş yaşadı. O şeirin bir sonuncu cümləsi olur ki, gördüm heç yaşamış. Əslində, bu yaş da 60 olar, 70 olar, elə olar 20 yaş olar, 20 yaşda böyük bir irs boyu gedərsən və bu irsi də cəmiyyət dəyərləndirər, qiymətləndirər. Ona görə də biz bunu statistik bir hadisə kimi yox, məzmunu yetərincə insanlara faydalı ola biləcək, çatdırılması vacib olacaq hadisə kimi nəzərdə tutuq və bu 60 ilə mən əslində özümə hədəf qoydum ki, heç olmasa nəzərdə tutduğum 3 istiqamətdə bir trilogiyanı tamamlayıb. Bunun birincisi qaranlıq keçmişdən aydınlıq tarixə. Azərbaycanda ümumiyyətlə tarixə baxış metodologiyasını dəyişən və bu düşüncənin yeniləşməsini təşkil eləməyə çalışan bir xətti qabartmağa çalışdıq. Bu çox çətin məsələdir, çünki beyinlərdə əzbərlənmiş fikirləri dəyişmək çox çətindir. Və bunun da qarşısında, indi mən diqqət edirəm, sosial şəbəkədə mənə təbriklər yazanda bir 50% məni təbrik edir, xoş söz deyir, 50% də məni söyməyə başlayırlar. Və söyləyən də əksəriyyəti ona görə söyür ki, şəxsi mənada mənim heç kimə pisliyim keçmir. Amma cəmiyyətin müəyyən bir dəyərlərini yenidən qaldıranda, tərpədəndə, onda görürsən ki, o çayın qırağında bir daşı qaldıranda, onda görürsən altından xeyli xərçək çıxır, altından xeyli o cüzülər, başqa şeylər çıxır və görürsən ki, bunu qaldırmasaydın, hamı deyər yaxşı olsun, amma bunu qaldırmasan da çayın suyunun doğru axmasını təmin edə bilməyəsən. Mən çalışacağım ki, qısa bir 7-8 dəqiqə əlimdə fikirlərimi çatdırım. Təbii ki, bir insanın həyatında bəlli bir paradigmaların, bəlli bir istiqamətlərin formalaşma səbəbləri olur, formalaşma əsasları olur. Bu əsaslar, mən hesab edirəm ki, bəlkə hamımız üçün maraqlı olar deyə onu qeyd etmək istəyirəm. Bəlkə də 4-5 əsas var ki, o həyatın doğru anlaşılması və öz vizyonunu müəyyən etmə baxımından sənə olduqca vacib. Mənim həyatımda bəlkə də birinci bəlkə də xətt, istiqamət el arasında bir neçə yaşlı bir insanın öz övladına etdiyi
bir duası olurdu. Bu dua nədir? Bir ana, bir nənə öz övladına deyir ki, səni görüb, gözü kimi sütunsuz dura biləsən. Mən bu söz mənim gəncliyimdən yaddaşımda oturdu və hər zaman sütunsuz durmağa çalışdım. Hüquq fakültəsində oxudum, əskərliklər çəkdim, həbsxanalarda yatdım, ağır bir terror aktından çıxdım. Amma bu sütunsuz ayaqda durmaq məni həmişə gücləyirdi. Həmişə artıq hansısa bir mərhələdə çölməyə, sönməyə imkan verir. İkinci ən vacib məsələ, Böyük Məhəmməd Əmin Rəfsadənin, bizdə Məhəmməd Əmin Rəfsadənin də əzbərlədilər, amma onu öyrənmədilər. Rəfsadənin bir gözəl bir sözü var. Deyir ki, hamımız öz buraxdığımız xatalardan ötürü bir zaman mühakimə olunacaq. Siyasətçilər özlərinin doğru idarə etmə anlayışının olmamasından, cəmiyyət özünün məfkurəsizliyindən, hərbiçilər özlərinin doğru müdafiə taktikası qura bilməməsindən, alimlər tənbəlliyindən, cahillər isə cahilliyindən məsuliyyət daşıyacaqlar. Bu mənim üçün burada bir cümləni deyirəm, alimlər tənbəlliyindən. Və mən gözümün qarşısında yüzlərlə tənbəlləşən alim görəndə, istedadlı insan görəndə düşündüm ki, yaş girərlərdə isə bunun fərqi yoxdur. Tənbəllik məsuliyyət yaradacaq. Sabah niyə yazmadın, niyə demədin sualının qarşısında mütləq cavab verməli olacaqsan. Və bunun məsuliyyətini daşıyan insanlar cəmiyyət üçün gələcəyə hansısa bir izləri buraxmaq məcburiyyətini, sorumluluğunu, yükümlülüyünü daşıyırlar. Üçüncü məsələ, burada mən təsadüfi deyil ki, ilk sözü özünün orta məktəb müəllimə verir. Müəllim ayrı bir dəyərdir. Amma biz müəllimlə insana dərs deyəni ayırmalıyıq. Bir də tanınmış insanlardan biri, bizə universitetdə dərs demiş, hörmətli şəxslərdən biri, hadisəlindən. Mən tənqid eləmişdim onu. Mənlə görüşəndə dedi ki, bəs sən mənim tələbəm olmuşsan, mən sənin müəllimin olmuşam. Mənə niyə sən belə tənqid edirsən? Ona dedim ki, axı siz mənə dərs verirsiniz, siz mənim müəllimim olmamışsınız. Necə müəllimin olmamışsın? Bir dərs demək hələ müəllim olmaq demək deyil axı. Mən müəllimim Sokrat da ola bilər, mən müəllimim Xudu Məmmədov olubdur. Mən müəllimim Şirməmməd Hüseynov olubdur. Mən ona görə Aybəniz müəllimlərini bura dəvət elərdim ki, bizim dünya görüşün formalaşmasında, yəni bir var mexaniki dərs deyəsənə, bir də var dünya görüşün formalaşmasında xüsusi rolu olan bir müəllimələrindən biridir. Burada indi hamını əziyyət verib gətirmək istəmədim. Naxçıvanda yaşayırlar, gəlsinlər, təyyarələr bulan çətinliklə. Amma mən istərdim ki, bu insanlar həm də görsünlər ki, müəllimə biz ayrı bir dəyər verməliyik. Dərs deyən də müəllimi ayırmalıyıq və bizim keçmişimizdə, tariximizdə bizə bizim görmədiyimiz, tanımadığımız, məsələn, Məhəmməd Əmin Rəfsadəyə mən necə öz müəllimim deməyim? Əbülfəz Elçibəyə necə öz müəllimim deməyim? Yəni, bu insanlar, yaşadığımız insanlar, tanıdığımız insanlar, hətta demək, Hötəyə mən necə öz müəllimim deməyim? Bu adamlar hamısı həm də bir dünya görüşün formalaşmasında kiçicik bir rol alıblarsa, bu bizim üçün çox önəmli və əhəmiyyətli bir dəyərlər və bu dəyərləri qorumağa bacarmalıyıq. Və ən nəhayət isə bu xalqın ən böyük problemi, hər bir xalqa nəsib olmur dövlət yaratmaq. Dövlət yaratmaq bir həm şansdır, həm biraz da təsadüfdür. Həm də biraz da bir xalqın taleyində bir zamanın, həmən dövrün çalxantılarının müəyyən dərəcədə gətirdiyi imkanlar. Amma bundan başqa həm də, amma bu ideyanı yaradan insanlar hər zaman cəmiyyətdə döyülüblər, söyülüblər. Məsələn, baxın da 19-cu əsrdə Mirzə Fətəli Axundovun yerinə kim olsaydı özünə asar, intihar edir. Çünki Axundov tək tənha
Oranın axşamlar Şeyxülislamı ilə söhbət edirdi. O da ziyalı adam idi, aydın adam idi. Amma küçəyə çıxamırdı, küçədə hamı onu öldürməyə axtarırdı. Ki, bu bizim ənənəvi fikirlərə səhv bir şeylərdir. Amma zaman keçəndən sonra biz baxırıq ki, bu vizyon, bu missiya Axundov yaşadı da. Orada 1 milyon Azərbaycandan adını xatırlayan var mı? 1 milyon cəhalətin təmsilçisi olan insanı xatırlayan var mı? Demək 5 nəfər xatırlanır, 20 nəfər, 100 nəfər. Bir xalqın o 100 nəfərini qorumaq missiyasını əgər doğru yerinə yetirməyəndə, onda xalqın aydınlıq ruhu ölür. Aydınlıq çiləsi, çilə sözü yaxşı söz deyil. Yəni, insan nə qədər kədəri olsa, əziyyətli olsa, əzabı olsa belə, bir sevinci varsa, onun üzərindən danışmalıdır həmişə. Çünki həyat elədir ki, nələr insanın qarşısına gəlirsə, o sonra onu möhkəmlədir. Və mən açığı sizə deyim ki, məsələn, bu başımıza gələn hadisələr, şəxsi mənada, övlad itkisi, güllələnmə, hərbi xidmət, ən yaşlı vaxtda hərbi xidmət, erməni ilə ən yaxın səngərlər, bütün sıxıntılar, sürgünlər, planlar, müxtəlif həyat şərtlərində yaşasaq da, hər biri bizim, inanın ki, bir aydınlığa çıxmağımıza müəyyən dərəcədə böyük bir töhfə verir. Ona görə də, yəni bütün bu sıxıntılar, bütün çilələr əslində bir də cəmiyyətin aydınlığına gətirib çıxara bilirsə, onu biz doğru qiymətləndirməliyik. O baxımdan da mən bu tədbiri də biraz mütəvazi formada, rahat, biraz sakit bir ortamda bir xatırlama tədbiri kimi düşündüm. APA televiziya təşəkkür edirəm ki, belə bir tədbirdə bu filmi ərsəyə gətirdilər. Vüsalə xanıma xüsusi təşəkkür edirəm. Çünki bunu məsələn bəlkə də indi müəyyən kanallarımız, başqaları fikirləşərdi ki, belə bir hansısa bir düşüncələr, fikirlər müəyyən dərəcədə olsun, müzakirə olunsun. Amma biz bu tədbirlərdə də bizim biraz sıxıntımız nədədir? Müəllif və kitab mövzusunda biz həmişə bir tərəddüd edirik. Demək, kitab zəif olanda ağırlığı müəllifin üzərinə salır. Müəllifin şəninə, müəllifin tərifinə daha çox yer verir. Müəllif biraz xoşa gəlməyən adam olanda kitaba ağırlıq salır, kitab barədə danışır. Və bu ikisinin balansını tapmaq olduqca çətindir. Amma mən çox arzuluyuram ki, indi bəzən görürsünüz, hətta əks tərəfdə olanlar belə, deyək ki, sən şəxsinə münasibət bildirirlər ki, bu millət vəkilidir, niyə filan məsələdə, niyə sərt danışmırsan, niyə filan əvvəllər belə deyirdin, indi belə deyirsən və bütün bunların hamısını insandan tələb edirlər. Amma heç biri də sonra görürsən ki, sənin yazdığın kitabın bir cümləsini belə oxumurlar. Və oxumadığına görə də yönəlirlər özünün şəxsiyyətin üzərinə, özünü necə sıradan çıxardan bu düşüncəylə baxılır. Amma bunlar da hamısı qəbul olunan anlayışlardır, yaşadığımız dövrün reallıqlarıdır. Və nəhayət mən 5-ci bir formu xatırlatmaq istəyirəm, bu həyat paradigması üçün. Bir sevdiğim bir söz var, deyir ki, hara gedəcəyini bilməyən gəmiyə rüzgar da kömək eləyə bilməz. Yəni, gələk ki, gəmini idarə edənlər hara gedəcəyini bilməlidir. Mən çox xoşbəxtəm ki, hara gedəcəyini çox dəqiq bilirim. Və ona görə də Allah şükürlər olsun ki, rüzgar da həmişə kömək edir. Ən ağır şərtlərdə, ən ağır sıxıntılarda onu kömək edir. Və buna görə mən yenə də burada mən istəyirəm ki, iki şəxsi və xüsusi obrazda olan bütün insanlara aiddir. Ayağa qalsınlar, mən onları alqışlayam. Bir mənim anamdır. Bir də bizim həyatımızda bu iki şəxsiyyətlərin bunlar obrazlar da mənim, sizin ananız, sizin müəlliminiz fərqi yoxdur. Və bunlar bizim həyatımızın bütün o rüzgardan qoruyan və bizi o doğru nəyi bildiyimizi, nəyə hazırlıqlı olmağımızı təmin edən insanlardır. Mən bir daha təşəkkür edirəm, var olun, əziyyət çəkmisiniz, sağ olun,
irəli sürüləndə